Mən bir şey deyəcəm. Bu sizə 100% motivasiya olacaq. O salam verirsiniz, salamınızı almır. Sizi saymayan qızlar var. Siz qəşəng bədən yığırsınız, sinə bilən, sinələr yığırsınız, yumru, iri məşq eləyirsiniz, yığırsınız. Sizi görəndə özü başlayacaq qımışmağa, xırtıldamağa, gülməyə. Onda siz abi sinə verirsiniz qabağa, elə xoruzlanırsınız. O mən bir dəfə belə elədim. Mən ondan aldığım ləzzəti heç nədən demək olar ki, almamışam. Adama bir ləzzət eləyir. Adam bir ləzzət alır. Adam onda həyatdan ləzzət alır. Bir vaxtlar saymır, sonra gəlir, özü baxır, qımışır. Özü gözəl də qız deyə. Sonra sinələr belə. Xoruzdan xoruzdan yeyirsən. Superdə. Eləyin. Ağlınız olsun.